Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Lənkəran şəhər icra başçısı Talih Qaraşovun qardaşı Azər Qaraşovun qətlə yetirildiyi məlum olub. Biqaz Qafqaz Info'ya istinadən xəbər verir ki, polis cinayətin üstünü açıb. Azər Qaraşovun oğlu Azay Qaraşov atasını ov tüfəngi ilə qətlə yetirməkdə şübhəli bilinərək saxlanılıb. Xatırladaq ki, bir neçə gün əvvəl Azər Qaraşovun intihar etməsi xəbəri yayılmışdı. Allah rəhmət eləsin.